Sabri Tofikoğlu, kaynar.az saytı. Təbriz müəllim, yəqin siz də gözləmirdiniz 0-5 hesablı məğlubiyyəti. Yəni, mən təxmini bilirəm, yəni sizdən də öyrənmək istəyirəm. Komandamızın 0-5 hesablı məğlubiyyətinin səbəbləri nədir? Nədə geri qaldı komandamız rəqibdən? Deməli, əslində mən də gözləmirdim və mənim uşaqlarla neçə günü söhbət edirəm. Ən çox ehtiyat etdiyim bir şey var idi, o da oldu, tez qol bıraxmaq. Çünki belə oyunlarda Portuqaliya kimi güclü komandaya tez qol bıraxmaq artıq oyunda gərginlik olur, uşaqlar o tezliyi ata bilmirlər. Yəni, ən çox ehtiyat etdiyim idi, o da oldu. Ondan sonra futbolçular çox gərginlik keçirdilər. Sanki elə bil ki, yenə deyirəm, ən zəif oyunumuzu oynadı, amma Portuqaliyanın bizdən hər cəhətdən güclü olduğunu yəqin ki, hər biriniz gördünüz. İstər fiziki cəhətdən, istər sürət baxımından, istər texniki baxımından, istər taktiki baxımından. Yəni, onlar hər tərəfli bizi üst tərəfdir. Yəni, bu da göz qapağındadır. Hesab da oyuna görə oldu. İbrahim Cəfərovun qoşulara səhəti, iki sualım var idi. Birinci sualım oldu ki, yəni bu oyunu artıq, bu oyunu... Mənim iki sualım var idi. İşləmir də o mikrofonu. Mənim iki sualım var idi. Birinci sualım oldu ki... Sizi mikrofonu xarab edin. Birinci sualım oldu ki, yəni... Son yoxlama oyunlarında, yəni Ukrayna ilə, Rusiya ilə oyunlarda, komandan kapitanı yetişəsə də belə də... Belə deyək də, inanılmaz təsir bağışlamırdı, yəni müəyyən səhvlər olurdu. Yəni olmazdı mı ki, yəni, belə deyək, heyətdə müəyyən dəyişiklik eləyərsiniz. Öbür də ikinci sualım da oldu ki, yəni bu oyunu artıq ucuzluq məğlub oldu. Yəni bundan sonra qarşıdakı iki oyuna komandanı psixoloji cəhətdən hazırlamaq nə dərəcədə çətin olacaq? Təbii ki, psixoloji cəhətdən hazırlamaq çətin olacaq, amma bizim başqa yolumuz yoxdur, bilirsiniz. Mən yenə sizdən xahiş edirəm əvvəla. Yəni, mən baş məşqçi olaraq, təbii ki, bütün məsuliyyət mənim üzərimdədir. Çox xahiş edirəm, yəni mənim haqqımda nə istəyirsiniz deyə bilərsiniz, amma futbolçuları üstünə gelməyin heç nə, çünki onların iki oyunu qalır. Mən inanıram ki, biz o iki oyundan yaxşı nəticə göstərib, qruptan çıxacaq. Çünki uşaqlar bu dəqiqə onsuz da psixoloji gərginliyi altındadırlar və mən istəyirəm ki, siz də onlara dəstək olasınız ki, gələn oyunlarda biz ən azından elə bir nəticə göstərək ki, qruptan çıxmaq. Çünki şansımız var. Hər birimiz də bilirsiniz ki, 6 xalla, yəni 2 oyunda qələbə qazanmaqla qruptan çıxmaq olar. Sport. Sportinfo saytından Elvin Əhəd. Təbriz müəllim, iki sualım var. Təbii ki, bizim futbolçularla işimiz yoxdur. Əsas məsuliyyət yəni sizin üstünüzdədir. Həm uğursuzluqda, həm uğurda. Razılaşmırsınız ki, hazırlığı yüksək səviyyədə deyildi. Çünki 80 dəqiqədə 3, maksimum 3 düzgün ötürmə olmadı. Bir, ikinci sualım da budur ki, ümumiyyətlə, yəni bu başlanğıca görə Azərbaycan futbol sevərlərinin, Azərbaycan xalqından, ictimaiyyətdən üzr istəmək fikriniz var? Təbii ki, bu üzr istəsəm də istəməsəm də fakt odur ki, mən də sənə kimi Azərbaycanlıyam. Heç kəs istəməz ki, belə bir hesab olsun. Ya da mən bu məsuliyyətin altına girəndə də bilirəm hansı məsuliyyətdir. Amma yenə deyirəm, yəni bunu bugünkü oyun bəli. Yəni həm oyun baxımından komanda çox zəif oynadı, həm hesab baxımından. Amma yenə deyirəm, bizim qarşıdakı oyunlarımız var. Mənə elə gəlir ki, o iki oyundan sonra siz dediyiniz üzr istəmək ya da başqa bir şey, o haqda danışarım. Amma yenə deyirəm ki, qaldı ki, oyuna, siz yenə özünüz də gördünüz ki, onlar bizdən daha üstündürlər. Qaldı ki, hazırlığa mən istəmirəm ki, məsələ, ya, təbii ki, ayın 18-dən yığılmışıq, 18-dən yenə biz hazırlıq görürük və bizim iki dənə dəli oyunumuz var. Ondan sonra hazırlıq haqqından danışaq, amma bunlar əsas hazırlığı mənim yanımda kesinlər. Araz Əhmədov, KTV televiziyası. Biz müəllim, biraz öncə Bakıçıdan mətbuat konferansında Portuqaliya yığmasının baş məşqçisi Soza bildirdi ki, əslində biz Azərbaycan yığmasının 10 nömrəli futbolçu ilə başlayacağını gözləyirdi. Lakin bu belə olmadı. Yəni, Tılağar Mehdiyevi biz bilirik ki, bizdə 10 nömrəli formaya çıxış edir. Bu bir taktiki gediş idi Portuqaliyaya qarşı, yoxsa? Yox, təbii ki. Mən son məşqlərdə və son yoxlama oyunlarda özlərini yaxşı tərəfdən göstərən futbolçuları əsas heyətə bıraxmışsınız. Yəni, bu normal bir şeydir.
Bilal'a son maçlarda ve oyunlarda özünü yaxşılıklarından göstermemişti. Hem de onun biz testler de götürdük, fiziki göstericiler de o yerde gördü. Ona taktiki geliş değildi. Tabii ki. Tənzimləm, stadiuma saytından bir sual yazılır. Tənzimləm, bu çempionatları adətən keçirirlər ki, milli komandaya futbolçu hazırlasınlar. Interdə Raul Süleymanzadə səfələnəmiş. 22-24 gol vurub və belə bir çempionat öncəsi onu siz milli komandaya götürmürsünüz. Bir gün peşman döyürsünüz ki ona? Mən neçə indi ad çəkmək istəmirəm. Bundan öncə başqa adamı deyirdiniz. 3 il bundan qabaq döyürüm. Bilirsiniz, mənim bu indiki yığdığım heyətdə heç bir futbolçu 17 liqasında oynayır, hamısı əvəzli heyətdə oynayır. O 17 liqasında oynayan futbolçunun heç biri burada 5 dəqiqə oynaya bilməz, əgər onu bilmək istəyir. Və ondan əlavə, məsləhət görürüm, gedin 17 liqasına baxın və görün oradakı futbolçulara. Burada oynayan heyətdə ki istəyir, Fərid Nəbiyev istəyir, Süleyman Əhmədov, hamısını baxın, əgər gedib oyunlara baxmamışsınız. Onlar hamısı əvəzli heyətdə oynayan futbolçulardır. Qaldı ki, 17 liqasına məndən çox o liqanı gəzən yoxdur, baxan yoxdur. Ola bilməz, əhəmiyyətsiz deyil, amma söhbət ondan gedir, baxın, bizim ən yaxşı oyuncularımız əvəzli heyətdə oynayan futbolçulardır. Günləri Portuqaliya futbolçunun yaxşı məşqi taktiki səhv elədi. Birə bir, baxın, görün, biz nə qədər onlardan geri qalırıq, istər sürət baxımdan, istər fiziki baxımdan. Yəni, ondan gedir söhbəti, amma qaldı ki, kimisə, məsəlçün, hər dəfə mənə jurnalistlər deyib, ola görüşəndə eləyəndə deyirlər ki, filan kəsin, niyə götürmədim? Valla, ən güclüləri buradadır. Əgər inanmırsınız, gedin, baxın. Ən güclüləri buradadır. Çəmpiyonatın öncəki təsəmməsinə iştirak etməməyimiz. Bilirsiniz, mən yenə deyirəm, o çox xırda bir şey deyil. Bu Azərbaycan millisi, yəni bu, biz yaran 15-15 olan vaxtım, artıq 2-3 ildir bu komanda yoldaşlıq görüşləri oynayır, bəzi turnirlərdə iştirak edir, amma onların heç biri, yəni bu rəsmi oyun kimi qeyd alınmıyor. Özümüz üzrə rəsmi oyunlarda 3 əvəz etmə olur, ondan başqa hakimlər hər xırda bir şey istəyir, sarı qərib olsun, istəyir, bir fov olsun, onu saxlayırlar. Yəni, o gərginliyi bunlar hiss etməyirlər. Təbii ki, onun bizə çox mənfi bir cəhəti var. Amma yenə deyirəm, biz özünüz görürsünüz, Portuqaliya istəyir seçmə mərhələdə birinci yerlə çıxıb, istəyir elit vanıqdan birinci yerlə çıxıb. Bu komanda, mən oteldə, oldanda da məlumatlar yedim o komandana. Bunlar ümumiyyətlə yaranan gündən bu komanda cəmi bir dəfə almanlara məqlub olurlar yoldaşlıq görüşündə. 23 yoxsa 30-a yaxın oyunda heç birində məqlub olmurlar. Yəni, komanda doğrudan da güclüdür. Yenə deyirəm, fərqi də bir gün gördük. Siz də gördünüz, mən də gördüm. Yəni, bu haqda... Nəsi deməyəm? Emin Səfərov sport yerdən saatdir. Təbriz məlum, 6 legionə evlən 5 sport. Hesabı kistirmək üçün daha neçə legionə ehtiyac var? Əvvəla onların hamısı legioner deyil, onların hamısı Azərbaycanla bağlı olan futbolçulardır. İkincisi də ki, yenə deyiləm, mən öz fikrimi deyiləm, bugün meydançada əgər 2-3 nəfər mübarizə aparan, onu ilə nəsə etmək istəyən var isə, onlar xarici çempionatda oynayan futbolçular idi.